Azərbaycanda suyun qiyməti qalxdı. Yanvarın 31-də Tarif Şurasının növbəti iclası keçirilib. İclasda aidiyyatı qurumların müraciətinə baxılıb və müvafiq qərarlar qəbul edilib. Belə ki, iclasda Azərsu Açıq Səhmdar Cəmiyyətinin müraciəti müzakirə olunub və 1 kub metr su təchizatının tarifi əlavə dəyər vergisi daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üçün 70 qəpik, digər inzibati ərazi vahidləri üçün 60 qəpik. Tullantı sularının axdılması xidmətinin tarifi isə ölkə üzrə 1 kub metr üçün 30 qəpik səviyyəsində təsdiq olunub. Qərar 2021-ci il fevralın 1-dən qüvvəyə minir. Tarif dəyişikliyi məhdud su ehtiyatlarından daha səmərəli və qənaətlə istifadəyə sövq edəcək. Qeyd edək ki, su təchizatının tarifi bundan əvvəl əlavə dəyər vergisi daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üçün 35 qəpik, digər inzibati ərazi vahidləri üzrə 30 qəpik, qeyri-əhali üzrə əvvəlki səviyyədə 1 kub metr üçün 1 manat, sudan xam mal kimi istifadə edənlər üçünsə suyun istifadə təyinatından asılı olmayaraq 1 kub metr üçün 8 manat olub. Azərsu Səhmdar Cəmiyyəti tərəfindən Tarif Şurasına müraciət edilərək bildirilmişdir ki, son illər ölkədə həyata keçirilən işlər nəticəsində Azərsu tərəfindən həyata keçirilən su təchizatının coğrafiyası genişlənmiş, həmçinin fasiləsiz su təchizatının əhatə dairəsi genişlənmiş. Bunun nəticəsində elektrik enerjisi xərcləri, digər xərclər artmışdır. Bütün bunların nəticəsində isə artıq mövcud tariflərlə əldə olunan gəlir xərcləri qarşılamır və bununla bağlı dövlət büdcəsindən subsidiya ayrılır. Səhmdar cəmiyyət bildirmişdir ki, xidmətin davamlılığının təmin edilməsi, keyfiyyətinin yüksəldilməsi üçün, eyni zamanda dövlət büdcəsindən asılılığın aradan qaldırılması üçün tariflərin artırılması zəruridir. Məsələ Tarif Şurasının iclasında müzakirə olunmuş. Əhali üzrə tariflər Bakı, Sumqayıt, Xırdalan şəhəri və Abşeron rayonu üzrə 70 qəpik, ölkənin digər regionları üzrə isə 60 qəpik səviyyəsində təsdiq edilmişdir. Həmçinin həmin iclasda ölkə üzrə əhaliyə göstərilən tullantı suların axıdılması xidmətinin tarifi 30 qəpik səviyyəsində təsdiq edilmişdir.